Salam, hər vaxtınız xeyir. Səhiyyə televiziyasının əziz və dəyərli tamaşaçıları, hər birinizi xoş gördük. İsti bir yay səhərindən sizi salamlayırıq və kimsə bizi məzuniyyətdən izləyirsə, digər işləyən izləyicilərimizə də gözəl və xoş bir məzuniyyət arzu edirik. Bəli, efirimiz davam edir. Tam 2 saat sizinlə biz olacaq. Fərqli mövzularda fərqli həkimlər danışacaq. Əgər tibbi maarifləndirməni doğru bir ünvandan öyrənmək istəyirsinizsə, sağlam səhət verilişini izləməyi qaçırmayın. Göz sağlamlığımız hansı faktorlardan asılıdır? Nələr görməmizi zəiflədir? Gözlə bağlı doğru bildiyimiz yanlışlar nələrdir? Qara çayın gözə həqiqətən faydası varmı? Həkim təyinatı olmadan istifadə edilən göz damlaları nə işə yarayır? Tibb üzrə fəlsəfə doktoru, cərrah-oftalmoloq Leyla Qəhrəmanova cavablandıracaq. Ətraflı, sağlam, səhətdə. Efirdə sağlam səhətin saatıdır və qonağımız tibb üzrə fəlsəfə doktoru, cərrah-oftalmoloq Leyla Qəhrəmanovadır. Xoş gəlibsiz, doktor. Sağ olun. Və əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 010 523 22 51 və 077 523 22 52 nömrəsinə zəng edə bilərsiniz. Anonsdan da gördüyünüz kimi, bugün biz gözlə bağlı daha çox bilinən, doğru bildiyimiz yanlışlar haqqında söhbət aparacaq. Belə deyək, tibbi xurafata qarşı bugün Leyla xanımla mübarizə aparacaq. Doktor, çox fərqli-fərqli yanaşmalar var. Tək gözlə bağlı deyil, ümumiyyətlə tibbə aid. Və təəssüflər olsun ki, günümüzdə hələ də bir sıra insanlar həkimə deyil, Türkiyə çarəyə müraciət etməyə üstünlük verirlər. Deyək ki, müxtəlif səhifələr var, hətta səhifələrdə belə bir elanlar var ki, gəlin, müxtəlif bitkilərlə 6 aya xərçəngə bizimlə son deyin. Hətta bəzi səhifələr yazır ki, əslində xərçəng yoxdur, xərçəng B12 vitamin çatışmazlığı deməkdir. Kimyoterapiya almayın, gəlin bizə müraciət edin. Adamlar var ki, elə onunla bağlı da irəliyən dəqiqələrdə həmin tamaşaçılarımızın suallarını da səsləndirəcəm. Gözümdə problem var, zəli ilə gözümü müalicə etdirirəm deyənlər var. Mən hirudoterapiya ilə məşğul oluram, Könül xanım, verişinizə dəvət edin, gəlim göz xəstəliklərinin zəli ilə müalicəsi haqqında danışım deyənlər də var. Yəni, fərqli-fərqli fikirlər var. Öncə istərdim buna bir fikir bildirəsiniz. Niyə hələ də Türkiyə çarə dəbdədir? Çox sağ olun sualınıza görə. Əslində, bilirsiniz, tibb varsa onun bir alternativi də olmalıdır. Çünki biz indi bugün danışırıqsa, bizə də belə deyək, əks gedən insanlar olacaq. Yaxşı sözlər də deyəcək, belə deyək, əks də gedəcəklər. Bu, insanın psixologiyasının, şuurunla bağlı olan bir şeydir. Belə alternativ tibb deyə bir Türkiyə çarə ilə, bitkilərlə, xalq təbabəti deyilən, bəzi sertifikatlar da alırlar, özlərini həkimdə sanırlar. Mənə elə gəl ki, o insanlar tibb universitetinə girə bilməyən və ürəyində həkim həkimlik iddiası olan insanlardır. Amma hörmətlə yanaşıram, orada da yəqin ki, bir bildikləri var. Əslində, belə demək istəyirəm də, əgər insan suyu da içsə, bilsə ki, onun içində zəhər var, amma adi su olsa, o ona təsir edə bilər. Tutaqım, plasebo deyilən bir effekt var tibbdə. Biz əgər inanırıqsa, içdiyimiz hansısa bir bitki, hansısa bir metod bizə kömək edirsə, beyin onu qəbul edib sizi sağaldacaq. Plasebo deyilən effektə görə, ona görə də alternativ tip bizdən ayaqlaşır. Amma sizə bir şey deyim, bitkilərin çox bəzi dərmanlarda bitkilərdən alındığına görə və düzgün istifadədə bitki, mən buna pis baxmıram. Bitkilərdə müalicə, mən buna normal baxıram. Amma ondan göz damcıları hazırlayıb, gözə tökmək, onu belə deyək də, bilirsiniz necədir bu məsələ? Tutaq, mən əgər özümü işıqfor sanıramsa, bu sizin öz, hörmətlə yanaşa bilərəm buna. Sən özünü işıqfor sanırsansa, bu şəxsi işindir. Amma əgər sən durub yol ayrıcında işıqfor kimi özünü təqdim etsən, bax, bu fəlakətdir. Mənə elə gəlir ki, sadəcə bitkilərdən olan müalicəni
alternativ kimi yox, yanaşı gedən müalicə metodları kimi istifadə etsək daha yaxşı olar. Əslində fitoterapiya özü bir başqa bir sahədir və fitoterapiya ilə məşğul olan hətta həkimlər də var, həkim olmayanlar da var. Və ən necə deyim, təhlükəlisi budur ki, həkim olmayanlar da bəzən sosial mediada adın qabağını dırı yaza bilirlər, doktor kimi özlərini təqdim edə bilirlər ki, bu əslində elə əsl dələduzluqdur. Sən həkim olmadan özünü həkim kimi təqdim edirsənsə, bu bir dələduzluqdur əslində. Bu başqa bir mövzudur. Baxın doktor, kataraktanı zəli ilə müalicə edirəm deyənlər var. Bir katarakta zəli ilə müalicə oluna bilərmi? Mirvari suyu zəli ilə müalicə oluna bilməz. Amma yadıma gəlir ki, 70-ci və 80-ci illərdə qara su deyilən, glaukoma deyilən xəstəliyi zəli ilə qısa müddətli göz təzyiqini salmaq imkanı vardı. Yadıma gəlir ki, o vaxtın həkimləri bunu tətbiq edirdilər. Amma mən bunu danışıram 70-ci, 80-ci illərdə. Görün, tip nə qədər dəyişib. Zəli qoyurdular gicivha hissəsində, amma bu demək deyil, indi buradan hamı geçir. Sonra gəlib deməsinə ki, Leyla xanım biz bunu dedi. Yox, mən buna düzgün baxmıram. Çünki bunun elmi araşdırmalar var və heç bir özünü, belə deyək də, təsdiq etmədi. Ona görə ehtiyatlı, diqqətli davranın, zəlinin nə qədər düzgündür gicivha hissəsinə qoyub təzyiqi, belə deyək də, salmaq. Yadıma gəlir ki, o vaxtı mən bir 16 il bundan qabaq zəli haqqında öz professorlarım xaricdə sual verəndə onlar dedi ki, belə şey yoxdur. Heç bir, əgər kitab və elmi araşdırmalar təsdiq eləmirsə, bəli, akademik, ondan biz bununla heç danışmırıq da. Bu müzakirə mövzusu deyil. Amma yenə də, amma və bunu da deyim, altına xətt çəkim ki, Leyla xanım illər əvvəlinin təcrübəsinə danışırdı. Günümüzdə kimdəsə katarakta varsa, müxtəlif bir oftalmoloqa müraciət etməlidir. Yəni, yanlış anlamayın, Leyla xanım onu dəstəkləmir. Yox, çünki bunu da qeyd edim ki, bəli. Dəstəkləmirəm, amma hörmətlə yanaşıram. Bu 80-ci, 90-cı illərə yaxınlaşanda bu alternativ müalicə qara suda vardı. Baxın, bizim indi ətrafımızda kataraktanı dərmanla müalicə edən həkimlərimiz hətta var. Əgər bu belə olsaydı, biz həkimlər öz valideynlərimizi, öz yaxınlarımızı əməliyyat etməzdik. Kataraktanın hələ ki bildiyimiz dövrdə ancaq cərrahi müdaxiləsi var. Cərrahi müdaxilə ilə müalicə olunur və mirvari suyu aradan qaldırılır. Onu siz də hansı bir dərmanı, hansı bir belə deyək, dərman tərkibini gözə tökə bilməzsiniz. Ümumiyyətlə, belə deyək, apteklərdə elə dərmanlar da var, amma onların təsdiqi heç bir öz belə təsdiq tapmayıb ki, bu müalicə edir. Sadəcə placebo effekti yarada bilər. Bəli, mirvari suyun profilaktikası var. Sağlam həyat və gün eynəyindən qorunmaq. Profilaktika var. Tibdə bu var. Amma müalicəsi mirvari suyun yoxdur. Qara su, heç bu haqda danışmaq istəmirəm. O qədər çətin və müalicə olunmayan xəstəlikdir və sonu körruxdur ki, onu hansı zəli ilə müalicə etməyinizi heç tövsiyə etmirəm. Bunu gecikdirmək, vaxtını uzatmaq olmaz. Bir də doktor, qeyd etdiyim kimi bir izləyicimiz yazmışdı ki, mən illərdir zəli terapiyası ilə, hiruda terapiyası ilə məşğulam və görmə zəifliyində zəli ilə müalicə edə bilirəm. Hətta pasiyentlərim var, zəli ilə onu müalicə edirəm, görməsi düzəlir. Görmə zəifliyinə zəli fayda verə bilərmi, doktor? Bəs bu pasiyentləri necə görür? Placebo effekt. Siz özünüzə, siz özünüzü, mən özümü inandırsam ki, bu mənə kömək edir, bu doğrudan da məni kömək edəcək. Amma əgər zəli ilə müalicə vardırsa və bu tibdə təsdiq tapsaydı, zəlilər bilirsiniz də, zəlini əldə etmək çox bir ucuzlu bir şeydir. Onda bu ixtiralara Nobel mükafatı da verərdilər. Belə bir şey yoxdur. Sadəcə, bəli, zəlinin xüsusi tüpürcəyində maddə var ki, qanı durallaşdırır. Bəli, bu var. Onlar giparinə oxşar maddə buraxırlar qanı soğurmaq üçün. Onda gəlin zəli ilə də bütün soğurucu həşəratlar varsa, gəlin onlardan hamısından istifadə edək ki, biz bunu müalicə edirik. Hətta doktor, bu cür adamlar diabetik ayaq sindromunu belə zəli ilə dırnaq arası müalicə etməyə çalışırlar. Ona görə də ayaqlar kəsilir, qaralır. Dünyanın heç bir yerində mən belə şey görmürəm. Biz inkişaf etmiş dövlətlərdən danışırıq da. İndi mən Hindistandan, Bangladeşdən danışmıram. Amma bizdə nədənsə diabet o qədər fəsadlaşır ki, ayaq kəsilir.
Əslində kəsilməməlidir, deyilmi doktor? Diabetik food deyilən mərkəzlər var, diabetik ayaq. Çox yaxşı spesialistlərimiz də var. Onlar mənim öz həmkarlarımdır da, biz bir yerdə də oxumuşuq, tanıyıram. Onlar nə qədər ayağı kəsilmədən xəstələri xilas ediblər. Bilirsiniz, bu əslində bir tibbin bir bölümüdür. Diabeti olan xəstə, şəkərli diabeti olan xəstə gətirib ayaq kəsilməyə çıxartmamalıdır. Əgər ayaq kəsilirsə, o deməkdir 100%. Gözdə də problem var, ürəkdə də problem var, böyrəkdə də problem var. Bir də doktor, qeyd etdiyiniz kimi şəkər xəstəliyindən danışdınız. Hər zaman endokrinoloqlar verilişdə bunu qeyd edirlər ki, bizi narahat edən şəkər xəstəliyi deyil, daha çox onun ağırlaşmalarıdır. Bəli. Misal üçün, belə bir hətta dünyada statistika var ki, dünya üzrə açıq ürək əməliyyatına gedən xəstələrin böyük əksəriyyəti məhz şəkər xəstələridir. Bəli. Hətta ölkəmizdə də bu belədir. Doktor, gözə fəsadları ilə bağlı da biz danışa bilərik ki, sonda hətta görmənin tamam itirilməsi ilə belə nəticələnə bilər. Şəkər xəstəliyindən əziyyət çəkən izləyicilərimiz var. Bizə yazırlar ki, Könül xanım, siz hər dəfə qeyd edirsiniz verilişdə ki, şəkəri normada saxlayın, yoxsa gözdə fəsad yarada bilər. Mənim şəkərim 300-dür. Bu mənim normamdır. Məndə 300 olanda mən özümü çox yaxşı hiss edirəm. Mən tapmışam, normam budur. Maraqlıdır, doktor. Misal üçün, bir pasiyent üçün, bir şəkər xəstəsi üçün 300 fərdi olaraq onun üçün norma ola bilərmi? Yox. Qəti. Belə deyək də, tibbi praktiki tövsiyələr var xəstələrə. Onların şəkəri 150-dən 180-dən yuxarı qalxmamalıdır. Təsəvvür, sizin 300 şəkəriniz ac qarınadırsa, bu çoxdur. Yeməkdən sonra yoxlasaz, bu bəlkə 2 dəfə də qalxır. Gizli şəkər deyilən bir göstərici var. Onu da 3 aylıq şəkər deyirlər, buna endokrinoloq. Onu da yoxlamalısınız. Bunların hamısı normada olmalıdır ki, siz deyəsiniz ki, bəli, mən şəkərimi kontrol altında saxlayıram. 300 şəkərlə 3 aydan sonra bütün orqanlarda fəsadlar başlayacaq. Hətta bugün şikayət vermiş olmasa belə, doktor? Yox, şikayət verir. Sadəcə biz onları fikir vermirik. Gözüm arada bir dumanlaşır, yaxın uzağı pis görürəm, yeriyəndə ayaqlarımın altı ağrıyır, tez-tez dururam, ayaq yoluna gedirəm axşamlar. Şikayət var. Yeyirəm, doymuram, əlim ayağım əsir. Şikayətlər var. Sadəcə bu boş şeydir. Çox vaxtı sual verirsiniz. Mən gözümü əməliyyat elədim, qonşum yaxşı görür, mən niyə pis görürüm? Çünki sizin şəkəriniz aqressivdir. Yox, yox, siz özünüzü kontrol altında saxlaya bilsəz də, axşam yatanda şəkəriniz, oturaq həyat yaşayırsınızsa qalxacaq. Şəkərin düşməni bilsiniz nədir? Şəkərin müalicəsi əslində, mən endokrinoloq deyiləm, sadəcə göz həkimi olduğuna görə endokrinologiyanı bilmək məcburiyyətindəyim. Şəkərin 4 dənə, belə deyək də, nüansı var ki, xəstələr ona fikir verməlidir. Məsələn, siz hərəkət etməlisiniz, 1. Yeməyinizə fikir verməlisiniz, 2. Üçüncü yerdə stresdən uzaq olmalısınız, 4-cü yerdə ancaq dərman işləyəcək. Əgər bu üçü yoxdursa, dərman işləməyəcək. Doktor, onda da izləyicilərimiz deyirlər ki, əgər mən dərman içəndən sonra da yenə qida məhdudiyyəti yaşayacaqsa, onda bu dərmanı mən niyə içirəm? Aha, sizin axı dərman sadəcə açarınızdır ki, şəkər əgər birinci tipdən gedirsə, açardır dərman. O açar, açır, qanda olan şəkər hüceyrəyə daxil olur, hüceyrə içində mübadiləyə kömək edir. Siz əgər onu içməsəz, o şəkər qanda qalxa-qalxa gedəcək. Anlayırsınız? Dərman sadəcə açardır. Qapıdan içəri girmək sizin həyat tərzinizdir. Baxın, dinamik olan, oturaq həyat yaşamayan, yeyib yatmayan insanlarda şəkər demək olar ki, rast gəlmir. İkinci tipdən gedir. Bir də var irsi göstərilən şəkər. Bu, biraz ağır formadır. Diabet 1-dir. Bütün dünyada 15 ildən, 20 ildən sonra gözdə fəsad başlayır. Bizdə isə 5 ildən sonra gözdə fəsad başlayır. Sizcə niyə? Çünki bizim xəstələr heç bilmirlər ki, şəkərdirlər. Xəbərlər yox. Yoxdur. Şəkər mütləq şəkildə gözdə fəsad verməyə bilər. Əgər siz onu normada saxlayırsınız. Mənim o qədər özünə baxan, o qədər bunu başa düşən xəstələrim var ki, illərdir, onlarda nə mirvari suyu var, nə diabetik retinopatiya var. Gözdə olan göstəri, görmə ümumiyyətlə yüksəkdir, amma şəkərdirlər. Bunu dərk edirlər və hər şeyi düzgün yerinə yetirirlər.
Bununla bağlı ayrıca suallarım olacaq sizə və tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm ki, bizim bugünkü qonağımız tibb üzrə fəlsəfə doktoru, cərrah-oftalmoloq Leyla Qəhrəmanovadır. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 010-523-22-51 və 077-523-22-52 nömrəsinə zəng edə bilərsiniz. Əziz tamaşaçılar, biz gözlə bağlı doğru bilinən yanlışlar haqqında söhbət aparacaq. Yəni, doktor, belə bir izləyicilərimizdən suallar alırıq ki, mən şəkər xəstəsiyəm, bir gözümdə artıq problem yaranıbdır, əməliyyat olunmuşam. Amma həkim mənə zəmanət vermədi ki, ikinci dəfə yenə yaranmayacaqdır. Niyəsə belə təsəvvür var ki, artıq əməliyyat olunuramsa, bütün problem bir dəfəlik ömürlük həll olunacaqdır. İstərdim buna da aydınlıq gətirəsiniz. Həmkarlarımın ən yaralı nöqtəsinə toxundunuz. Məsələn, şəkər yaradır gözdə mirvarisi. Müvəffəqiyyətlə əməliyyat edirik. Hər şey yaxşı, görmənin itiliyini 100%-ə qədər qaldırırıq, xəstəni yola salırıq evə və deyirik, şəkərinizə baxın, 3 aydan bir gəlin, 2 aydan bir bir şey olsa gəlin. Siz elə gec gəlirsiniz ki, görürsən ki, əməliyyat yeri gül kimi, bağlı linza, amma göz dibində iş işdən keçib. Sonra başlayırsınız həkimlərdən narazı qalmağa. Deyir axı, mən əməliyyat olunmuşdum. Yox, əməliyyat bilirsiniz, əgər göz hədəfdirsə, şəkər üçün, əməliyyat olunan göz 2 dəfə çox hədəfdir. Əməliyyat olunan gözü, belə deyək də, bombalayacaq şəkər, loru dildə desək. Ona görə siz əgər əməliyyat olmuşsunuzsa, linzanız dəyişilibsə, süni linza qoyulubsa, sonra görməniz düşməsi, ya sizi həkim baxmıyor vaxtında ki, bu nadir hallarda olar ki, həkim vaxtı olmasın, sizə diqqət yetirsin. Siz həkimə gəlmişsinizsə, o gözdə dəyişiklikləri görən kimi dərhal ya iynə vuracaq, ya lazer edəcək, ya da ki, başqa endokrinoloqa sizi göndərəcək. Amma siz əməliyyat olmuşsunuzsa, 3 ay, 6 ay yaxşı görmüşsünüz, sonra görməniz pisləşibsə, inanın ki, bu günahı həkimdə tapmayın, axtarmayın. Mənim o qədər kollegalarım gözəl işləri yanıma gəldi. Görürüm, ağır gözlü, qəşək əməliyyat ediblər, baxıram ki, gözlü bəldən gedib. Onu bərpa etmək olmur. Sonra şikayətçi olmayın bizdən. Bir də gözsüz, mənə də şikayətləyin. Leyla xanım, yaxşı idi, yəqin linzanı yaxşı qoymamışsınız. Deyirəm, yox, sizə linza qoyulanda siz buna qol çəkirsiniz. Sertifikatları, linzaları sizə təqdim olunur. Siz gedirsiniz, komissiyadan keçirsiniz, şikayət edirsiniz. Bəli, mənim də belə hallarım var. Şikayət edirsiniz ki, nəsə yaxşı görmürəm. Komissiya təsdiq edir ki, cərrahlı bir şey yox. Gözdə diabetik yanaşı gedən xəstəliklərin fəsadı. Ya damar tutulub partlayıb təzyiqdən. Mən təzyiq dərmanı atmıram xəstə deyir mənə. Mən zəli ilə özümü müalicə edirəm. Limonlu suyu içirəm. Nə bilim, zob xəstəliyinə duçaram. Qurbağa da istifadə edənlər olur. Qoyuram. Mən, bilirsiniz, mən nə qədər çətindir o vaxtı qəbulda gülməmək. O qədər qurbağa qoyuram. Deyirəm, zob dərmanı, zobun yüksəliyinə qarşı nə içirsiniz? Qurbağa istifadə edirəm. Nətər istifadə edirsiniz? Mən deyir, qurbağanı... Doktor, hətta bir nəfər bizə yazmışdı ki, mən qurbağana müalicə edirəm və elişinizə gəlmək istəyirəm. Bəli. Yəni, sizin qeyd etdiyiniz ki, mən bilmədim ona necə reaksiya verim ki, həm xəstinə dəyməsin. Siz təsəvvürsünüz, çox ciddi-ciddi biz bunu danışırıq, qəbuldu bir də mənə xəstə deyir. Hətta studiyanıza belə qurbağaları gətirərəm, pasiyenti gətirərəm, onun yanında qoya bilərəm qurbağanı boğaza. Yəni, bir an təsəvvür edin də. Əgər xərçəngi, zob xəstəliyini, şəkərli diabeti belə, nə deyim, bilmirəm. O, mənim Azərbaycanda, belə deyək də, şok olduğu məqamlardan. Belə şeylərə necə inanmaq olar? Doktor, siz xaricə ölkədə də yaşayıbsınız, orada da təcrübəniz olub. O ölkədə belə tibbi xurafatlar yox idi mi? Misal üçün, zobu orada da qurbağana müalicə edirdilərmi? Siz deməm, heyvanların möhtəviyyat, sidiyini, özür istəyirəm də, içən insanlar da vardı. Bilirsiniz necə səfildilər? Söhbət hansı ölkədən gedir, doktor? Ərəbistandan gedir söhbət. Onların o qədər tibbi savadı sıfırdır. Yazmaqları, pozmaqları yoxdur. Hansı ayda doğulmuşsunuz bilmirlər. Yəni, biz şükürlük deyilmi? Biz abaringin, belə deyək ki, nədir, qəbilələr, onları başa düşə bilərəm. Ali savadı olan insanı başa düşə bilmirəm. Anlayırsınız, o bir baş. Hindistan hansı bir ucqar kəndinə gedirsən, orada nə bilim, meymuna sitayiş edirlərsə, bu... Gözləyə bilirsiniz. Amma bir müəllimə bugün, doktor, bir müəllimə zobunu, müəllimə, ali təhsili bir xanım zobunu qurbağana müalicə etdirirsə, təbii ki, onun intellektinə üzr istəyirəm, çox üzr istəyirəm. Bir yekəxana görünməyək buradan, mən adnədə onun ağlına, intellektinə şübhə edirəm. Baxın, tibdə o qədər yanlış bildiyiniz miflər var ki, məsələn, xəstə deyir, mən eynək taxmıram,
Çünki eynək gözümü xarab eləyər. Bəli, elə onunla bağlı indi hazırda sual verməsirdim doktor. Bir izləyicimiz bizə yazmışdı ki, mən eynək istəmirəm, əməliyyat istəyirəm. Soruşdum, niyə eynək istəmirsiniz? Amma deyir, hara gedirəmsə həkimlər eynək təyin edir. Məni elə bir həkimə yönəldə bilərsinizmi ki, mənim gözümü məhz əməliyyat etsin, eynək taxmayım? Eynək deyir, əksinə gözü tənbəlləşdirir. Hətta doktor, mən elə şəxsən adamlar tanıyıram ki, telefonda şrifləri olduğundan bir 6-7 dəfə böyüdürlər ki, gələn mesajı oxuya bilsinlər. Deyəndə ki, bu qədər əziyyət çəkirsən, çünki bütün ekranı bir söz tutur da, yəni nə qədər çətindir bunlara mesajlar oxumaq, deyir, yox, gözümü alışdırmaq istəmirəm eynəyi, gözümü alışdırsam zəif də qalacaq. Sanki eynək zəif saxlayacaqdı, amma belə oxuduqca göz zəifləşmir. Buna da aydınlıq gətirərdiniz, doktor. Bir dəli deyir, quyuya, bir dəli nə vaxtsa quyuya bir dənə daş atıb, yüz ağlı gəlib onu çıxartmıyor. Bax, bizimki ondandır. Baxın, ya, hamımıza müraciət edirəm. Eynək gözü pisləşdirsəydi, zəifləşdirsəydi, onda biz həkimləri siz tənbəlləşdirsəydi, biz həkimləri siz verərdiniz, belə deyək də, təzminat ödətdirməyə məcbur edərdiniz. Gəlin, belə danışaq da. Eynək sadəcə nə göstərir? Eynək görməyən gözə hardasa belə köməkdir. Eynəklə daha yaxşı görürsünüz, çıxardanda pis görürsünüz. Bu fərqi sizə göz göstərir. Baxın, illərin tədqiqatları var. Singapur, Malayziya həkimlər arasında, sonra bu Avropaya da hasil oldu. Baxın, eynək taxan uşaqların görmə zəiflikləri dayanır. Linza taxan uşaqların görmə zəiflikləri dayanır. Dayanır. Biz bunu dayandıra bilirik. Xüsusi dərmanlar var, onları sizə yazırıq həkim kontrolü altında. Biz zəifləmə, məsələn, 6-nı 7-yə, 7-ni 10-a, 11-ə, 15-ə qədər dayanmağını dayandıra bilirik. Belə olmasaydı, siz mənim səhifəmə girsəz də, öz evlatlarımın şəkillərini görsəsiniz, ikisi də eynək taxır. Vaxtı gələndə, əgər imkanım olsa, onları əməliyyat edəcəm, ya etmişəm, yaxınlarıma, qardaşıma, xalama bu hasildir. Əgər buynuz qışa imkan vermirsə, eynəyin taxsın həyatını davam etsin. Mən həmişə deyirəm xəstələrimə. Mən o qədər sevinirəm ki, mən əgər eynək yazıramsa, görməniz 100% qalxırsa, mən sevinirəm. Eynəyə ümumiyyətlə, eynək taxmağa xəstəlik kimi də baxmırıq. Sadəcə bir, belə deyək, eynək qüsuru deyək. Qüsur. Balaca bir qüsur, harada ki, aradan qaldıra bilirik. Eynək taxmaq istəmirsinizsə, bu məhdudiyyətdirsə, burnunuz, görüntünüzü pisləşdirirsə, əgər imkan varsa, gəlin əməliyyat olunun. 18, 19, 20 yaşından sonra. Amma ona qədər eynək taxmağınız mütləqdir. Məsələn, öz yaşıtlarıma üzümü tutmaq istəyirəm. Mən yaxına eynək taxmaq istəmirəm. Yaxşı, bunu uşaq desə başa düşərəm. Kimsə onu məktəbdə, belə deyək də, güldü, qıcıqlandırdı, hə, utanır, taxmır. 40 yaşında, 45 yaşında adamın eynək taxmaması ümumiyyətlə çox maraqlıdır. Bütün günü nevroloqlardasınız, baş ağrıdan əziyyət çəkirsiniz, dərman baş içirsiniz. Baş ağrısı verir, deyilmi doktor? Baxın, əgər siz yaxına baxırsınız və yaxından sonra uzağa baxanda görməniz pozulursa və bu hissəni ovuşdurmaq, bunu eləmək, bunu etmək istəyirsinizsə, %100 sizin yaxın görmənizdə problem var. Doktor, bir sual da verim. Nəyə görə hər kəs özünə təyin olunmuş eynəyi taxmalıdır? Bir də bizim bəzi ailələrimizdə belə adətən nə var? Evdə bir nəfərin eynəyi var. Sağ ki, baba nəvəsinə deyək ki, get nənənin eynəyini gətir, bunu oxuyum. Nəyə görə hər kəs məhz özünə təyin olunmuş eynəyi taxmalıdır? Əgər hər kəs eyni paltarı geyinib və onu, paltar indi bəsit bir belə deyək, misaldır da, geyinib və onda özünün konfortu hiss edə bilərsə, eynəkdə bu məsələ biraz fərqlidir. Çünki insanların gözlərinin xüsusi rəqəmləri var. Biz bunu təyin edirik. Bəbək arası məsafə var. Biz bunu təyin edirik. Yaşın gətirdiyi, belə deyək də, müsbət və mənfi cəhətləri var. Elə yaşda var ki, məsələn, müsbət bir taxırsan, elə yaşda var ki, heç o müsbət bir yox, 0,75 olmalıdır. Tutaxım, 2,5-60-65 yaşın eynəyidirsə, 50-dən yuxarı yaşın eynəyidirsə, 3-ü taxa bilməzsiniz, 3,75-i taxa bilməzsiniz. Diqqətli eynək seçilməlidir sizə. Hərənin, baxın, eynəyə bir diş fırçası kimi münasibət bəsləyin. Eynək sizin aksesuarınız deyil. Orada burada atıb cızmaq, üstünə oturmaq olmaz. Elə eynəklər var ki, onların oxları dəyişsə, bu sizin eynəyiniz yox, qonşunun eynəyi ola bilər.
Bir de göz eynək yazıram, 3 aydan sonra valideyn yazır. Deyir, baxam, nəsə pis görür. Bəli, uşaq böyüyür, pis görür, eynəyi cızıb pis görə bilər. Aynadır da, eynək o dünyaya baxan bir şüşədir, o təmiz olmalıdır. Eynəyi ola bilsin, salıb, sındırıb, təzdən yerinə taxıb, heç kimi xəbər olub, oxu dəyişib, astigmatda bu belədir. Bəli, ola bilər. Ona görə ildə 4 dəfə uşaqlar əgər eynək taxırsa, ildə 4 dəfə həkimə gəlməlidir. Şikayətləri olmasa, şikayətləri varsa daha tez. Deyəndə deyirlər ki, hə, həkimlərimiz yəqin maddi tərəfi düşürür. İnanın ki, eynək taxmaq, eynək geyinmək, eynək yazmaq bizim belə deyək də uzmanlıq vaxtımızda, ya bizim belə deyim, ixtisaslaşmamızın vaxtında, birinci ilimizin ən zəhlə tökən vaxtı idi ki, biz bütün gün eynək yazırdıq ki, bu eynək məsələsini çözək. Ondan başqa da işlərimiz vardı. Yəni, heç də həkimlər zor qalmırlar onu etməkdə. Doktor, bir də belə bir mif var, qara çayın gözə faydası. Xüsusən də, bəli, əgər gözdə qızartı varsa, gözdə qaşıma varsa, gözdə bir iltihab yaranırsa, qara çay faydalıdır deyirlər. Köhnəlmiş bir qara çay götürürlər və damcı-damcı gözə tökürlər. Yuyurlar, təmizləyirlər. Bəli, qara çayın gözə faydası ola bilərmi? Türkiyə çarə yeni. Əlinizin altında heç nə yoxdursa, da suyla yuyun. Qara çayın tərkibi kimyasal da ola bilər, rəngləndirici də ola bilər. Ki, elədir, doktor. Elədir, yəni, satışda elədir, olan bütün qara çayların tərkibində həm dadlandırıcı var, həm rəng var. Ziyandır mı, doktor? Əlbəttə ki. Yəni, bir dəfəli deyək ki, olmaz. Olmaz. Amma əlinizin altında heç nə yoxdursa, uşağın da gözü zıqlanıb. Nə etməlisiniz? Uşaq şampunları var. Üstündə yazılıb ki, gözdə qıcıqlanma yaratmır. Firmanın adını çəkməyəcəm. Onu su ilə qarışdırın, uşağın gözünü, kipriklərini onunla yuyun və götürün uşağı gətirin həkimə. Ya şəklini çəkin, gətirin həkimə, göstərin ki, ifrazatın rəngi budur. Bax, məndən küsürsüz. Yazırsınız, Leyla xan, bax, uşağın gözü şişib, qızarıb. Niyə bir şey yazmırsınız? İnanın ki, o qədər məsuliyyətliyəm. Niyə yazmam? Onlayn niyə siz müalicə etmirəm sizcə? Onlayn müalicə edə bilərəm, kartımı üzr istəyirəm. Kartımın nömrəsini də göndərə bilərəm. Siz xoşbəxt, mən də xoşbəxt. Eləmək bunu olmaz. Onlayn həkim əgər sizi müalicə edirsə, onlardan uzaq durun. Biz COVID dövründə yaşamırıq ki, sizin saturasiyanızı, təzyiqinizi, nə bilim, qan dəyərlərinizi görək sizə məsləhət verir. Biz sadəcə deyə bilərik, otur, uzan, üzü qoyulu uzan, dur, hərəkət elə. Bunu deyə bilərik. Gözü onlayn müalicə etsəkdir, mənim otağımda o otağın yarısını tutan mikroskopları görməzdir. Elə gəl, oturardım, olur, maddi tərəfi var da bu gözü. Oturardım elə, girərdim, hamımıza onlayn, heç, evdən çıxmazdım, yəni, evdən çıx, maşına min, işə get. Yenə tamaşaçılarımızdan aldığımız belə bir suallar var, doktor. Gözlə bağlı kimsə şikayəti olanda bizi bir oftalmoloqa yönəldin, Könül xanım deyəndə ardınca bəziləri yazır ki, cərrah olmasın, xahiş edirəm. Soruşuram, niyə cərrah olmasın? Qapıdan girən kimi tutub əməliyyat edirlər. Belə bir təsəvvür var ki, cərrahlar əməliyyata ehtiyac olmasa belə yenə xəstəni əməliyyat edirlər. Bu mifə də bir aydınlıq gətirərdiniz. Mif deyəndə ki, belə həkimlərimiz var. Cərrahiyyəni daha yaxşı bilirlər və yəqin ki, burada maddi tərəf var. Mən həmişə deyirəm, bəlkə də gülməli çıxacaq bu. Əgər tibb universitetində qəbulda psixoloqlar vicdan məsələsini hər tələbədə araşdırsaydılar, yarısından çoxu həkim olmazdı. Siz deməyin cərraha yönəltmə. Vicdanı olan həkimə yönəltsəz kifayətdir. Onlar və olmazlarımız var. Bəzi şeylər maddiyyətdən ölçülmür. Sonra da başları ağrıyır və bunu işləyirik. Yenə də şəxsi işləridir. Mən bu işlərə həddim deyil, qarışmaq. O zaman, belə deyə bilərik də, peşəkar bir həkim seçək, peşəkar bir həkimə güvənək. Əgər əməliyyat göstəriş deyilsə, peşəkar və vicdanlı bir həkim əməliyyat etməyəcəkdir, dərmanla da müalicə edəcəkdir. Doktor, düzdür, biz artıq yay məzuniyyətini yaşayırıq, amma cəmi 2 ay yarım sonra məktəblər açılacaqdır. Xüsusən də birinci sinifdə part üstündə dava düşür. Mənim uşağımın gözü zəifdir, birinci partada oturmalıdır deyən valideynlər olur. Bəli, uşağımın gözü zəifdirsə, mütləq eynək taxırsa, mütləq birinci partada oturmalıdır deyir bəzi valideynlər. Oturmalı deyilmi, doktor? Bu mifdir. Valideynlər, sizə bir şey deyim buradan. Və səmimi etiraf edin. Doktor, bütün səmimlərimizi alt üst edirsiniz. Baxın, mən sizə səmimi etiraf edirəm. Dediyim, bu mənim təfəkkürüm deyil. Mən bunu illərimi qoymuşam. 99-cu ildən
həkim işləyirəm və təcrübəm var. Mən sizə bir şey deyim. Uşaq nə qədər uzağa baxırsa gözünə daha belə xeyirdir. Uşağınız əgər birinci partadan pis görürsə, eynəklə belə pis görürsə, göz tənbəlliyi varsa və bunu sizə ancaq həkim tövsiyə edə bilər ki, yaxını da uzağı pis görür, yaxından otuzdurun. O uşaq normal məktəbə getməməlidir. Xüsusi, üzr istəyirəm, əlilliyi olan məktəbdə təhsil almalıdır. Uzaqdan oturan uşağın gözü uzağa baxdığına görə, daha yaxşı olacaq, daha sağlam olacaq, eynəkdə belə olsa da. Çünki gözlər uzağa baxanda dincəlir, yaxına baxanda gərilir. Yaxına, nəyə görə yaxına otuzdurmuşsunuz? Yaxına eynək var, yaxını niyə görməlidir ki, gərilsin? Baxın, əzələlər göz içində necə işləyir? Uzağa baxanda relaks, uşaldı, yaxına baxanda gərildi. Bizim əcdadlarımız niyə eynək taxmayıb? Niyə yaxını pis görüb? Çünki onlara lazım olmayıb bu. Oxumaq lazım. Onlar təhlükəni görüblər bu qədər. İki görüblər. Məsələn, tutağım, kəndlərdə, açıq alanlarda, qonşu evdədir, bacasından tüstü gəlir. İşığı yanır bilirdik. İndi telefonla zəng edirik, telefonla mesaj atırıq, evdəsən gəlin. Gözdə eynək qapalı məkanların xəstəliyidir. Bir də doktor, xüsusən də əgər kibrit dibində bir belə deyək də problem varsa, qızartı varsa, gəni gerçək yağınla da bunu həll etməyə çalışırlar. Hı. Göz üçün gəni gerçək yağı faydalı ola bilərmi? Heç bir, bizim heç bir dərmanımızın gözə içində... Gözə düşərsə nə olar? Qıcıqlandırar, yandırar. Edirlər, kibrit çıxartmaq üçün kibrit uzansın deyə edirlər. Ümumiyyətlə, oftalmoloqların tövsiyə etdiyi dərmanların qırağına çıxmaq olmaz. Bizim mazlarımız var, yağ tərkibli dərmanlarımız var. Onların, bilirsiniz, illərini qoyub laboratoriyada onu düzəldən alimlərə belə deyək, əziyyətini çöpə atmaq kimi bir şeydir, zibil atmaq kimi bir şeydir. Yəni, çox şey eləmək olar. Kərə yağında gözə tökənlər var. O qədər cəfəngiyyatlar var ki. Bir də doktor, ana südünü uşağın gözünə damcıladırlar. Hətta əgər evdə başqa ikinci, üçüncü balaca uşaq varsa, onun da gözündə bir qızartı varsa, ana yəni, öz südünü uşağın gözünə damcılada bilir. Ana südünü uşağın gözünə tövmək olarmı? Qəti olmaz. Çünki belə deyək də, o bakteriyalar içində çoxdur. O ağza daxil olur, tüpürcək onu haradasa dezinfeksiya edir, sonra düşür ana südü mədəyə, mədədə dezinfeksiyadan keçəndən sonra o olur uşağa faydalı. Siz gözə onu töküb nətər müalicə edə bilərsiniz. Siz ana südünü gözə tökmək istəyirsinizsə, analar, zəhmət olmasa o südü verin laboratoriyaya və çıxsın ki, sizin südünüz tam sterildir. Elə bir şey olmayacaq. Heç Doktor, var. Son sualına da söhbətimizi yekunlaşdırmaq istəyərdim. Bir də təbii sürmə gözə çox faydalıdır. Bəzi gözlə bağlı problemləri həll edir deyənlər də var. Təbii sürmə, bəli. İçində çünki onun xüsusi maddələr var. Onlar qabaq, keçmişdə traxoma deyilən xəstəliyi müalicə yox, profilaktikasına kömək edirdi. Gözə sürmə çəkən insanlara natəmizlik yapışmırdı. Keçmişdə, mən sizə 60-cı, 70-ci illərdən danışıram. Bugünləri sürmə gözə çəkməyə ehtiyac yoxdur. Həkimə gəlirsiniz, əlacınızı alırsınız, müalicə olunursunuz, bu qədər yetər. Doktor, biz niyəsə müasir dövrdə yaşayıb, müasir dövrün bizə verdiyi bütün belə deyək də, texniki tərəqilərdən istifadə edirik. Amma müalicə etmək lazım olanda dədə-babadan belə görmüşük deyirlər. 60-cı illərdə dədə-babamız hansı şəraitdə yaşayırdı? Biz axı həmin şəraitdə yaşamırıq. Niyə son model telefon istifadə edirik? Amma müalicəyə gələndə deyirik dədə-babamızdan belə görmüşük. Belə bir yanlış yanaşma var. O da işimizə gəlir belə. Çünki baxın, valideynlər var, yanıma gəlir. Mən eynək yazıram, başlayıram, çəpir gözlüyü müalicə etmək üçün eynək yazıram, valideyn yanımda ağlayır. Deyirəm, niyə ağlayırız? Mənim uşağım eynək taxacaq. Ay, doktor, qadan alım. Bir dərman yaz. Uşağa dərman yaz. Qonşu bilməsin ki, mənim uşağım gözü zəifdir və çəpdir. Yaza bilmirəm. Gəlməyin yanıma onda. Sadəcə yanıma gəlməyin. Bu qədər yetər. Gəldiyinizə görə təşəkkür edirəm, doktor, çox sağ olun. Biz amma sizə yenə gəlin deyirik. Əziz tamaşaçılar, bizim qonağımız tibb üzrə fəlsəfə doktoru, cərrah oftalmoloq Leyla Qəhrəmanova idi. Efirimiz isə davam edəcək.
Efirimiz davam edir və qonaqlarımızı təqdim etmək istəyirəm. Qonaqlarımız uzman hematoloq Tural Paşayev və həkim hematoloq Minurə Abuşovadır. Xoş gəlibsiniz hər ikiniz və biz qonaqlarımızla limfa düyünlərinin xərçəngi haqqında söhbət aparacaq. Doktor, bir sıra orqanlar var ki, onlar haqqında demək olar ki, hər kəs bilir. Ürək deyəndə hamı tanıyır, göz deyəndə hamı tanıyır, amma limfa deyəndə bəlkə kimsə bilmir ki, söhbət nədən gedir. Öncə istəyərdim buna aydınlıq gətirəsiniz. Limfa düyünü nədir və harda yerləşir? Limfa düyünü əslində bütün bizim vücudumuzun böyük qismində olan bizim limfa damarları dedik. Onların bəlli, vücudun bəlli bölgələrində bu limfa damarlarının böyüməsi ilə görülən limfa düyünləri vardır. Boğaz nahiyəsində, qoltuq altlarında, bütün döş boşluğunda, qarın boşluğunda, qasıq bölgələrdə, hətta qol çuxurunda və s. diz çuxurunda bunların hamısında limfa düyünləri var. Sadəcə bu limfa düyünləri normalda çox ələ gəlməz və hər hansı bir ağrı olmaz və biz normalda palpasiyayla bunları çox fazla arıq insanlar xaricində görmərik, yəni şişməsini və s. Biz nə zaman əsas limfa düyünləri var və ya limfa düyünləri şişibdir deyirik, hər hansı bir infeksiyon xəstəliklər zamanı, bəd xəstəli xəstəliklər zamanı, metastazlar zamanı və ya bəzi bağ doku xəstəlikləri və s. zamanında bu limfa düyünləri şişir. Ona görə biz vizual olaraq ya limfa düyünlərinin çox böyüdüyünü görürük və ya palpasiya zamanı, əlləmə zamanı limfa düyünləri əlimizə gələ bilir. Əlimizi toxunduranda hiss edə bilirik, dərin altında. Bəli, basit bir infeksiyonlar zamanı, qrip və ya üst solunum yolu infeksiyonları ya da hər hansı bir cərrahi geçirdikdən sonra lokal olaraq o bölgədə və ya sidik cinsiyyət sistemi infeksiyalar zamanı qasıq bölgəsində limfa düyünlərinin şişdiyini, yəni normal bir limfadenomegali olduğunu görə bilirik. Amma bəzən çox-çox nadirdir bəd xəstəli limfa düyünlərinin şişi bütün limfa düyünü böyüməsində. Ortalama 5-10% təşkil edilir. Bunlarda limfomalardan şübhələnə bilirik. Xüsusən bizim üçün burada əhəmiyyətli olan limfa düyününün uzi ilə görüntü şeyidir. Yəni bizi şübhələndirici bu malin bəd xəstəli limfa düyünü şişməsi. Bəs limfa düyünlərində xərçəng niyə yaranır, doktor? Digər bütün xərçəng növlərində yaranan eyni səbəbdirmi? Belə deyim, limfa düyünün xərçəngi də digər onkoloji xəstəliklər kimi sübut olunmuş səbəbi bilinmir. Amma risk faktorları arasında immun sistemi zəif olması, yəni bəzi autoimmun xəstəliklər, qırmızı qurdeşənəyi, şoqren və ya qiç infeksiyası, onlarda da bilirsiniz ki, immunitet aşağı olur. İmmunitetin aşağı olduğu hallarda bəzi kimyəvi maddələrə məruz qaldıqda, məsələn, pestisidlər, herbisidlər, yəni bəzi kimyəvi maddələrlə kontakt səbəb ola bilər, hepatit C virusu səbəb ola bilər, mədədə çox insanda rastlanan Helicobacter pylori infeksiyası səbəb ola bilər və ən çox səbəb olan infeksiyalar arasında Epstein-Barr virusu dediyimiz infeksiyalar səbəb ola bilər və təbii ki, yaş artanda da immunitet zəif olduğu üçün yaş faktoru da var. Yəni 60 yaşın üstündə olmaq, kişi cinsində olmaq da biraz risk faktorları arasında. Bəs genetik faktorda nə qədər asılıdır, doktor? Ailə hekayəsində xərçəng xəstəsi olmuş hər kəssə risk faktorunu daxildir deyə bilərikmi? Bəzi limfomalarda bəli, ailəsəl bir xarakterizə oluna bilər. Xüsusən Hodgkin və non-Hodgkin limfomalarda ailə yaxınlarında, birinci dərəcəli ailə yaxınlarında 5 qat, 6 qat artmış bir risk var. Bu o demək deyil ki, 100% olacaq. Normal populyasiyaya görə 5-6 qat artmış bir riskdən bəhs edə bilərik. Amma rutin tarama önərilirmi? Önərilməz. Yəni, məsələn, ağciyər xərçəngi ya da prostat xərçəngi, bağırsaq xərçəngi kimi rutin kanser tarama proqramlarına daxil deyil. Sadəcə limfa düyünü xərçəngi biz nə zaman şübhələnə bilərik? Simptomlar varsa və o zaman daha irəli bir tədqiqlər oluna bilər. Simptomlar nədir? Daha çox qızdırma, tərləmə, çəki itkisi, bununla bərabər limfa düyünlərinin böyüməsi kimi durumlarda infeksiyon proseslər, reumatolojik xəstəliklər, bəd xəstəli hematolojik və onkoloji xəstəlikləri ayrıca tanıya girər. Doktor, bu sanaldığınız əlamətlər bir sıra xəstəliklərin ortaq simptomları ola bilər. Və kimsə əgər özündə bu əlamətləri görürsə, ən son ağlına xərçəng gələr. Yəni, insanlar hətta xərçəng diaqnozu qoyulanda belə qəbul etmək istəmirlər. Ona görə də, doktor, kimlər müayinə olunmalıdır? Böyümüş limfa düyünü olan pasiyentlərdə doktorun dediyi kimi, əgər gecə tərləməsi varsa, amma massiv tərləmə, yəni gecə paltarını dəyişəcək dərəcədə massiv tərləmə varsa, 6 ayda çəkinin 10%-dən artığını çəki itkisi varsa, yəni bu dietlə istəyərək deyil, könüllü olmadan 10%-dən artıq çəki itkisi varsa və böyümüş limfa düyünləri, belə deyim, yumşaqdır,
hərəkətlidir və ağrısızdırsa, bu xəstələr kontrol müayinəsi lazımdır. Yəni və ya ultrasəs müayinəsində limfa düyünü ilə yanaşı dalaqda qaraciyərdə böyümə varsa, bir hematoloji müayinə lazım olur. Adətən onkoloqlar müxtəlif növ xərçəngdən danışdıqları zaman, misal üçün süd vəzi xərçənginin danışdıqları zaman qeyd edirlər ki, hər 8 qadından birində süd vəzi xərçəngi yarana bilər. Amma nə etməliyik? 40 yaşına yuxarı qadınlar bir mamoqrafiya müayinəsinə keçərlərsə, süd vəzi xərçəngini 0-cı mərhələdə aşkar etmək mümkündür. 0-cı mərhələdə aşkar olunan süd vəzi xərçəngi isə sağalma ehtimalı 95% deyən var, 98% də olur deyənlər var. Yəni belə deyək də, süd vəzi xərçəngini 0-cı mərhələdə aşkar etmək üçün qızıl standart mamoqrafiyadır. Məsəl üçün deyək ki, uşaqlıq boynu xərçəngi üçün kolposkopiya ya müxtəlif testlər deyilir. Amma belə başa düşürəm ki, limfa düyünü xərçəngi üçün belə öncədən gedib keçə biləcəyimiz müayinələr yoxdur, doktor. Bəli. Zaten şikayətlər yoxdursa önərilən bir şey də deyil. Yəni rutin olaraq mən gedim limfa düyünlərimi kontrol elətdirim deyə bir şey yoxdur. Amma təbii ki, bizdə də biraz belə deyim, yəni gec başvurma vardır. Yəni bir gözləyək bir ay bəlkə keçər. Bir gözləyək 2 ay bəlkə keçər. Bizdə də limfomalardadır. Nə qədər erkən mərhələdə saptansa, bir o qədər xəstəliyin həm kemoterapiyaya cavab verməsi, müalicəyə cavab verməsi, həm də ümumi sağalım açısından daha yaxşıdır. Erkən mərhələlər. Amma maalesef erkən bir diaqnostik test yoxdur hələ ki, sübut olunmuş. Sadəcə simptomlar olacaq və ya xəstədə hər hansı bir doktorumuzun dediyi kimi bir xəstəlik simptomları olacaq. O zaman gerçekten infeksiyon xəstəliklər, özellikle bulaşıcı infeksiyon xəstəliklər inkar edildikdən sonra mütləq hematolojik malignitələr veya onkoloji xəstəliklər ağla gəlməli və onlar da inkar edilməlidir. Adətən onkoloqlar qeyd edirlər ki, fərq yoxdur. İstənilən xərçəng növünün əgər 0-cı ilkin mərhələsində biz bunu aşkar ediriksə, sağalma şansı çox yüksək olur. Hansı xəstələrdə biz sağalma əldə edə bilmirik? Gec bizə müraciət etmiş xəstələr. Ona görə ki, ilkin mərhələdə xərçəng növlərində bir əlamət olmur. Artıq əlamət varsa, demək gecikmiş bir mərhələdir. Bunu limfa düyünü xərçənginə də aid etmək olarmı, doktor? Və əgər biz daha öncədən hansısa bir proqramlar yoxdursa, biz gedə öncədən bu müayinələrdən keçək, mamoqrafiya kimi, kolposkopiya kimi misal üçün. O zaman biz necə bilərik ki, 0-cı mərhələ bizdə var? Bu mərhələni qaçırmamaq üçün nə etməliyik? Sadaladığımız bu əlamətlər varsa və xəstə ultrasəs müayinəsindən keçdikdə limfomaya xas, belə deyim, reaktiv olmayan limfa düyünü böyüməsi varsa, xəstənin mərhələsini bilmək üçün birinci növbədə biopsiya götürürük, diaqnozu təsdiqləyirik. Diaqnozu təsdiqlənəndən sonra mərhələ üçün PET-KT müayinəsi edirik. Mərhələni bununla bilirik. O ki, qaldı proqnoza. Məsələn, Hodgkin limfoma... Yəni, gecikməmək üçün nə etməliyik? Gecikməmək üçün ilk növbədə bu əlamətlər varsa, bir ultrasəs müayinəsi ilə keçmək lazımdır. Burada reaktiv olmadığı qeyd olunarsa, o zaman biopsiya götürülüb. Biopsiya ilə diaqnoz təsdiqləndikdən sonra mərhələ üçün PET-KT müayinəsi lazımdır. O ki, qaldı proqnoza, məsələn, limfomanın iki növü var, Hodgkin, non-Hodgkin. Hodgkin limfomanın birinci mərhələdə biləndə sağalma ehtimalı 90%-in üstündədir. Dördüncü mərhələdə biləndə belə 70%-in üstündədir sağalma ehtimalı. Yəni, bu çox gözəl nəticədir, çox gözəl. Çox yaxşı rəqəmdir. Bəli, bəli, bir onkoloji xəstəlik üçün. Amma non-Hodgkin limfomada belə, birinci mərhələdə biləndə 80%-in üstündədirsə, 70-80%-in üstündədirsə, dördüncü mərhələdə 50-60%-in üstündədir. Doktor, xəstələr nə etsinlər ki, o birinci mərhələni qaçırmasınlar? Elə bir şey yoxdur. Sadəcə simptomlar varsa... Bəxt işidir mi yəni? Belə deyim, yəni, bəli, biraz elədir amma bizim üstümüzə düşən, daha doğrusu bu şey, xəstəlikdən əziyyət çəkən insanların üstünə düşən şübhələndirici bir faktor varsa, gerçekten mən bunu kəndi-kəndimə sağaldaram və ya qonşumuzda da bu vardı, bunu içdi, bu oldu demək deyil. Erkən bir şəkildə həkimə müraciət ediləcək və önərilən, tövsiyə olunan məsləhət görülən tətbiqlərdən zamanında keçəcək ki, bu mərhələlər qaçırılmasın. Hocamızın dediyi kimi, yəni, limfomalar pisin yaxşılarından biridir. Ən son mərhələdə belə, bəzən orqan tutulumları olduğunda belə, yəni metastatik tutulumları olduğunda belə, xəstəliyin tamamən kür olma şansı belə var. 30 yaşında insan da gəlir, qaraciyər, ağrıciyər və ya qarın içində hər hansı bir orqanda tutulumlar var, limfoma var, yayğındır, mərhələ 4-cü xəstəlikdir. Amma hələ də biz deyirik, bu şansımız var. 30%, 40%, 50%.
Hətta bizim SOS dediyimiz bir durum var. Sümüklü transplantasiyası kimi əlimizin altında çox önəmli bir test şey imkan var. İmkan var. Yəni bu kimi testlər mərhələdən asılı olmayaraq belə işə yaraya bilir. Burada sadəcə olacaq şey budur. Yəni erkən dedim mən check-up'dan keçim, limfa düyünlərimi ama belə deyil. Simptomlar varsa gerçekten de üstünə düşülməli və evrəsindən asılı olmayaraq bu diaqnoz qoyulmalıdır. Ondan sonra evriyə görə müalicələr, mərhələyə görə müalicələr sonra gələcək. Amma bizdə maalesef şey yoxdur. Yəni süd vəzindəki kimi periodik müayinələrlə erkən mərhələdə aşkarlama deyə bir şey yoxdur. Sadəcə ləngiməmə kimi bir durum var. Onu da biraz daha xəstənin özündən asılı. Bir izləyicimiz yazmışdı ki, məndə limfa problemi var imiş, amma bu qədər ciddi olduğunu bilmirdim. Aylarla masaj etdirdim. Yəni görür ki, bir şiş var. Bir masajçıya müraciət edir və masaj edir ki, narahat olma, mən o masaj edəcəyim, keçəcək, keçəcək. O qədər geç həkimə müraciət edir ki, və peşman oldum deyir. Mən istərdim bu cür, belə deyək də, həkim tövsiyəsi olmadan, həkim müayinəsi olmadan, həkim təyinatı olmadan, özü-özünü dırnaq arası müalicə edən xəstələrə də bir sözünüzü deyərdiniz, doktor. Məsəl üçün, bir limfoma varsa onu masaj etdirmək olarmı? Olmaz, çünki... Mənşəyindən asılı olmayaraq. Mənşəyindən asılı olmayaraq. Çünki limfatik sistem bədənin hər yerində var, bir-biri ilə əlaqəlidir və bunun sürətlə daha çox, daha uzaq yerlərə yayılmasını daha da tetikləyə bilərlər. Ona görə qətiyyən, yəni evdə masaj etdirmək olmaz, bitkisəl şeylərlə tədavi eləmək olmaz, lokal şeylərlə tədavi eləmək olmaz. Yəni faydası olmaz ki, ziyanı olar. O xurafatla bağlı da sadəcə suallarım olacaqdı. Çünki o qədər izləyicilərimizdə suallar alırıq ki, bəzən təəccüblənirəm ki, həqiqətən biz indiki əsrdə yaşayırıq. Doktor, biopsiyanın adını qeyd etdi həkim. Biopsiya ilə bağlı da hələ də bəzi izləyicilərimizdə xof var. Hətta bir həkim qeyd etmişdi ki, bir xanımın mədəsini endoskopik olaraq müayinə etdiyim zaman oradan bir biopsiya götürdüm. Xanım sedasiyadaydı, yuxudaydı, biz götürdük. Və oyananda ona deyəndə ki, biz biopsiya götürdük, az qala bizi öldürək ki, sən neynədin, indi xərçəng isə yayılacaqdı, yaxud belə deyək də, erkək xərçəng idisə indi bu dişiyə çevriləcəkdi. Hələ də belə yanlış təsəvvürlər var. Biopsiya xərçəng yarada bilərmi? Xərçəngin növünü yaxud mərhələsini dəyişə bilərmi? Xeyr, limfomalara özəl danışıram. Bəzi xərçəng növləri var ki, bəli, oradan biopsiya önərilməz, birbaşa orqanın götürülməsi tövsiyə olunur. Məsələn, testis xərçəngi belə bir şeydir, xəyal xərçəngi və s. Amma limfomalarda istər eksizyonel biopsiya, istər turukat biopsiya, hətta bəzi indi orqanlarda ulaşa bilmədiyimiz çətin yerlərdə incə iynə biopsiyaları heç bir yayılma riski daşımaz. Zaten limfa düyünü hocamızın dediğim bir bütün organ olduğuna görə biz nəzər olaraq yayılmış olaraq qəbul edirik. Ona görə heç bir yayılma riski, heç bir yayılma ehtimalı yoxdur. Tam tərsinə, diagnozun erkən ulaşılması çox-çox önəmlidir biopsiya. Bizdə də olur, bəzən qorxulur, bəzən çəkinilir, yanlış təsəvvürlər olur. Amma biopsiya, dedim ki, nə qədər şübhələndirici bir yerdən biopsiya, hər zaman altın standartdır. Limfomalarda biopsiya, yetərli biopsiya qədər altın standart bizə verəcək hər hansı bir test modalitəsi bu dəqiqə yoxdur. Doktor, bir izləyicimiz yazmışdı ki, həkim mənim limfa düyünümü müalicə etdi, axırda limfastaz oldum. Əslində, demin dediniz bu limfa masajı və s. Yəni, bizdə biraz limfa düyünü böyüməsi, limfoma ilə limfödem qarışdırılır. Limfödem tamamən başqa bir şeydir, başqa bir antitedir və bununla əlaqəli fizioterapevtlər və s. Məşğul olur. Təb altında yatan infeksiyon xəstəliyi yoxdursa, malin və ya baskı eləyən bir limfa düyünü və s. yoxdursa o limfa damarlarına və s. ki, aşağı ətraflarda limfa düyünü göllənməsi və s. yoxdursa, limfödemdə masaj və s. zətən önərilən fizioterapevtik modalitələrdir. Bunlar xüsusi fizioterapevtik müalicəsidir həkimlərlə. Limfastaz müalicəsi başqa bir şeydir. Amma limfoma fərqli bir antitedir. Yəni, bunlarda masaj ya da hər hansı bir fərqli bir şey olmaz. Biz müalicələrdən sonra çox görmürük limfostaz. Genellikle de bunlar süd vəzi xərçəngində veya başka bir organ xərçəngində lokoregional olarak limfa düyünlərinin çıxarılması sonrası o bölgədəki limfa axımının pozulması nəticəsində yaranan yəni cərrahi əməliyyatın bir fəsadları ola bilər. Xüsusən bunu ən çox görürük süd vəzi xərçəngində böyük bir qoltuq altı limfa düyünləri diseksiya olunduğuna görə özellikle qolda və s. Limfastaz yarana bilər. Bunun da müalicəsi yenə də dediyim kimi branş doktorlarının, fizioterapiyanın və s. bilgisidir. Amma limfomalardan sonra yüz, yəni böyük çoğunluqla
yaxşı bir müalicə olubsa, genelde limfostaz kalmaz. Xərçəng olduğunu öyrənən hər adamın hər halda ağlına ilk bu sual gələr ki, sağ qalacağımı, yaşayacağımı, nə qədər ömrüm qalıb deyənlər olur. Adətən verdiyiniz cavab nə olur, doktor? Belə deyim, yəni xəstəliyin növündən, yəni limfomaların subqrupları var, hansı növü olmasından asılıdır, mərhələsindən asılıdır və digər prognostik analizlər var. Eynən belə mi izah edirsiniz pasiyentə də, doktor? Yox, pasiyentə belə deyim, prognostik skorlanması var. Onu hesablayıram. Xəstənin özünə də göstərirəm ki, baxın, sizdə bu prognostik skora əsasən sağ qalma ehtimalınız, tam sağalma ehtimalınız və xəstəliksiz sağ qalma ehtimalınız, məsələn, keçən bir xəstəyə göstərirəm, 98%-dir. Artıq xəstədə bir inam yaranır ki, hə, 98% ehtimalla sağalmaq möhtəşəm bir şeydir. Yəni bir siz özünüzü onkoloji xəstəlik saymamalısınız, belə deyim. Yəni bu xəstənin tamamilə 6 ay sonra tamamilə sağalma ehtimalı 98%-dir. Bunu xəstəyə artıq izah edəndə xəstə də özü inanır. Yəni ona görə də mən tərəfdarıyam ki, xəstələrdən diaqnoz gizlənilməsin. Xəstə bilsin, diaqnozunu da bilsin, proqnozunu da bilsin və onda artıq inanır ki, mən 98% sağalacağam. Müsbət ideyayla müalicə daha da yaxşı cavab alınır. Xəstənin inanmağı müalicədə hansı faktor rol oynayır, doktor? Bütün müalicələrdə plasebo deyilən, yəni bir durum var. Bu nə deməkdir? Ən basit bir şey tabirlə, kimya yerinə maye bilə assanız, normal izotonik maye bilə assanız, bunun bir miqdar təsiri olacaq. Çünki insan psixolojisi elədir və insanın immun sistemi və s. biraz da bunlarla əlaqəlidir. Amma genel olaraq xəstəliyin qəbul edilmə bir dönəmlər var. Biz xərçəng xəstələrində öncə şok tablosu, daha sonra inkar etmə, sonra depresiya, sonra bu ardıcılıq hər xəstədəmi belə olur? Həmən-həmən bir-birlərinə çox qısa zamanlarda keçsə belə həmən-həmən eyni şeylər görürüm. Yəni, pratikdə də zaten belədir. Və ən sonda xəstəliyi qəbullanma və mübarizə mərhələsi başlayır. Gerçəkdən bunu qəbul edən, bununla güclü bir şəkildə mübarizə aparan insanlarda həm verdiyimiz müalicələrin yan təsirləri çox-çox daha rahat keçirilir, həm nə qədər pozitiv əhval, nə qədər pozitiv şey xəstəlik üzərinə də immun sistemi gücləndirərək daha effektiv nəticə ala bilirik. Yəni bu psixolojik olaraq xəstəliklə mübarizə çox önəmlidir. Hətta yurt dışında, indi biz də öz mərkəzimizdə oturtmaya çalışırıq, yurt dışında onkoloji klinik psixoloqlar var. Yəni onkoloji xəstələrin sırf onlarla işləyir və gerçəkdən xəstəliyin gedişi, duyduğu anksiyetoz, duyduğu stres faktorlarını minimalizə etmə, xərçənglə mübarizədə, psixolojik olaraq savaşda dəstək çox önəmlidir. Ailə dəstəyi nə qədər önəmlidir, doktor? Ən az bu önəmlidir. Mübarizədə tək olanlar olur mu, tək qalanlar? Var təbii ki, yəni hər ailə eyni deyil. Yəni çox bu şey ailə şeylərinə girmək istəmirəm, amma ümumiyyətlə ailənin gerçəkdən xəstənin yanında olması, dəstək verməsi. Çünki bir mesaj vermiş olaq. Çünki bəlkə də çünki bizi izləyən tamaşaçılarımızdan kimsə məhz bu gün xərçəng xəstəsi olduğunu öyrənibdir. Ailə üzvləri, mən istərdim xüsusən xanım bunu desin. Doktor, ailə üzvləri necə bir dəstək olmalıdır? Dediyim kimi, yəni sən sağalacağına inanmağını və ya xəstənin yan təsirləri olduqda və ya psixoloji olaraq xəstə qorxduğunda belə deyim, dəstək olmaq deyəndə də bəziləri elə başa düşürlər ki, yəni xəstəyə hafifə alsa xəstəliyini, heç nəyin yoxdur, narahat olma, elə demək də düzgün deyil. Başa düşürəm, ağrılarım var, narahatım var, qorxularım var, amma inan ki, düzələcək. Bu müalicəyə yaxşı cavab verəsən. Olmasa başqa müalicə növü var, olmasa başqa müalicə növü var. Limfomada müalicə seçimlərimiz çoxdur. Sadəcə kimyoterapiya deyil, yanaşı olaraq immunoterapiya var. İmmunoterapiya, kimyoterapiyadan fərqi odur ki, məhz şiş hüceyrələrinə yönəli terapiyadır. Hədəfə yönəli terapiyalardır. Bəzən radioterapiyadan da istifadə edirik və ya Sümiyyə doktorun dediyi kimi transplantasiyasına istifadə edirik və yəni limfomada müalicə seçimlərimiz həddən artıq çoxdur. Biz bunu xəstələrə də deyirik ki, əgər bu müalicə ilə xəstəliyə cavab alınmazsa, bu sizi depressiyaya salmasın. Bilin ki, olmadı ikinci xətt müalicə keçəcək, olmadı üçüncü xətt, dördüncü xətt. Müalicə seçimlərimiz o qədər çoxdur ki,
Bu, yəni bunu qabaqcadan xəstəyə deyirik ki, xəstə sonunda məsələn tamam 98% sağlam ehtimalı deyirik, amma 2% də unutma. Əgər o 2%-ə aid oldun, sonra sö, məndə olmadı, bitdi, bu deyil yəni. Xəstələrə onu izah edirik ki, yəni lap ona o gəlsən belə ikinci xətt, üçüncü xətt müalicə ilə, dördüncü mərhələdə olsan da, birinci sıra müalicəyə yaxşı cavab verməsən də, dördüncü mərhələdə olmağına baxmayaraq, birinci sıra, ikinci sıra müalicəyə yaxşı cavab verməməyinə baxmayaraq, üçüncü, dördüncü sıra müalicələrinin tamamilə sağlama imkanlarınız var. Və yəni xəstədə bunu ətraflı izah verirsiniz doktor. Yəni bu ona görə xəstələri depressiyaya salmamalıdır. Xəstə və xəstənin ailəsinə bunu izah edirsən və xəstə yaxınları xəstələri başa düşməyə çalışmalıdır. Hafifə almamalıdır. Onların psixoloji narahatlıqlarını da hafifə almamalıdır. Başa düşürəm, haqlısan, amma inan mənə düzələcək. Bax bu seçimlərimiz var. Bununla yəni dəstək ola bilərlər. Doktor, bir də sosial mediada zaman-zaman qarşımıza çıxır. Türkiyə çarə ilə xərçəngi müalicə etdirnaq arası müalicə etməyə çalışanlar olur. Hətta belə elanlar belə paylaşırlar ki, bizimlə xərçəngə 6 ayda son, bizimlə xərçəngə misal üçün 1 ildə son, müxtəlif bitkilərlə müalicə edirlər və o pasiyentlər ki, xüsusən xanımlar qorxular kimyoterapiyadan, saçım tökülməsin, niyə dərman alım deyib, təəssüflər olsun ki, onların tələsinə düşənlər də olur ki, zaman-zaman peşəkar həkimlərin paylaşımında da rast gəlirik ki, necə ağır mərhələdə sonra həkimə müraciət edirlər. Bu haqda istəyərdim fikirlərinizi öyrənək. Mən belə deyim, yəni bitkisəl tıbba qarşı biri deyiləm. Fitoterapiyaya qarşı deyiləm. Amma bunun əsas müalicə metodu olması, yəni biraz daha sıxıntılı ola bilər. Nə mənada? Biz bugün kanıta dayalı tıbb deyirik. Bu nə deməkdir? Yəni bizim verdiyimiz dərmanların tamamı klinik çalışmalardan, faz 1, faz 2, faz 3, faz 4 klinik çalışmalardan keçərək özünü sübut etmiş, bu xəstəlikdə gerçəkdən faydası olduğu göstərilmiş dərmanlardır. Biz bunların təsirlərini, yan təsirlərini, ola biləcək %1-in altında, 1%-in altındakı belə təsirləri bildiyimiz dərmanları istifadə edirik. Bitkisəl tıbbı əvvəllər alternativ tip deyə dəyərləndirirdilər. Bugün artıq tamamlayıcı tip olaraq dəyərləndiririk. Nə deməkdir bu? Ana tədavimizi gedək. Ana tədavi ilə bərabər ola biləcək immun sistem gücləndirmə, başqa bir, hər hansı bir qaraciyər düzəltmə və s. bunlarla əlaqəli tamamlayıcı olaraq istifadə edə bilərik. Amma alternativ tibb olaraq dəyərləndirmək burada biraz daha özəlliklə xərçəng xəstələrində aqressiv bir xərçəngə dönüşmə və ya sürətli bir şəkildə son mərhələyə getmə şeylərini verə bilər. Ona görə tamamlayıcı tibb olaraq dəyərləndirmə ola bilər. Biz də bəzi xəstələrlə danışdığımızda mən belə bir müalicə duymuşam, istifadə eləmək istəyirəm. Gerçəkdən baxıram, bizim müalicədə hər hansı bir dərmanlarla etkiləşmə girmə, mənfi bir təsiri göstərilmiş bir çalışma yoxdursa, istifadə eləməsində çox bir əngəl görmürüm. Amma dediyim kimi, nəzarət altında. Amma bütün halda doktor, məncə akademik tiblə məşğul olan, hətta professorlar belə kiməsə 6 aya mən səndə xərçəngə son qoyacam deyə bilməz, nə qədər cahil olmalısan ki, cahillərin də bir qəribə cəsarətləri olur deyə düşünürəm. Siz nə fikirləşirsiniz doktor? Məsəl üçün, bir xəstəyə 6 aya səndə xərçəngə son qoyacam, hansı həkim deyə bilər? Ən azından, belə deyim, bizdəki kimi proqnostik skorlamanı edirsən, deyirsən ki, məhz sənə yəni özgür... Yəni, ehtimaldır bu, doktor. Bu faizlə, amma yəni ən yaxşı halda belə 1-2 faiz, yəni sağalmama, müalicəyə yaxşı cavab verməmə ehtimalı var. Yəni, bu hələ sübut olunmuş müalicə ilə olan xəstəyə özgü proqnostik skorlama ilə deyirik biz. Onda belə 100% səni sağaldacam deyə bir şey yoxdur. Heç bir həkim, heç bir dünyanın heç bir yerində 100% sözünü verə bilməz. Bir də mənim yaralı yerim nədir? Xəstələr bizə gəlirlər, limfoma xəstələri gəlirlər. Limfa düyünü böyüyür, gedirlər bəzi həkimlərə və həkimlər çox məşhur bir dərman var, böyümüş limfa düyünlərinə təyin olunur. Yəni, xəstədə UZI-də müayinə olanda limfa düyününün, böyümüş limfa düyünün reaktiv olmadığı deyilsə belə xəstələrə o dərman təyin olunur. Yəni, necə deyim, yəni sübut olunmamış bioloji aktiv əlavələrlə böyümüş limfa düyünləri müalicə olunmaz. Fərqi yoxdur bu limfom olsun, fərqi yoxdur bu limfodem olsun, fərqi yoxdur bu limfadenit olsun, yəni iltihaba bağlı böyümüş limfa düyünü olsun. Yəni dediyim kimi, bioloji aktiv maddələr Tural doktorun da dediyi kimi, yəni müalicə növü deyil. Həmin dərmanı təyin eləməklə böyümüş limfa düyünləri nə effekt görülməz. Və ya məsələn, yenə deyirəm, UZI olunur xəstə, görülür ki, orada böyümüş limfa düyünü reaktiv deyil, o da qeyd olunur ki, reaktiv deyil. Ona rağmen xəstələr
antibiotik terapiya başlanılır. Tamam, başlanıla bilər. Amma yanaşı olaraq yenə də bir hematoloji konsultasiya istəyib yanaşı başlayın. Sadəcə antibiotiklə bu xəstəni 2 həftəlik antibiotik təyin edib evə göndərib izləmsiz buraxmaq düzgün deyil. Dediyim kimi, bioloji aktiv maddələr nə limfödəmdə, nə limfomada, nə limfadenitdə müalicə növü deyil. Yəni, həkimlərdən də xərç edin ki, xərç edin. Çox xahiş edirəm ki, yəni bunu ciddiyə alsınlar. Çünki xəstələr sadəcə o müalicəni qəbul edir və belə deyim, xəstəliyinin dalına düşmürlər və xəstələr daha ağırlaşmış versiyada. Rahat olurlar ki, bəli, mən müalicə etdim. Doktor, hansı xəstələrdə daha yaxşı effekt ala bilirsiniz? Limfomalar özəlində, yəni bütün dünyada qəbul edilmiş bəzi limfoma növləri var ki, çox yaxşı proqnozdur. Bunlardan biri xüsusən erkən mərhələ Hodgkin limfoma. Hocamın da dediyi kimi 98%-ə qədər, 95-98%-ə qədər, hətta bəzən lokal radioterapi ilə belə uzun müddətli sağ qalımlar ola bilir. Və böyük miqdarda da bunların çoxu kür olur. Kür nə deməkdir? Xəstəlik gedir və bir daha geri qayıtmır ömür boyunca. İkincisi, bəzi low grade limfomalar var, düşük dərəcəli limfomalardır. Bunların bəzilərində hətta heç biz müalicə belə eləmirik. Yaxın izləm belə yetərli olur. Yəni, bütün dünyada watch and wait dediyimiz bir şey var. Bəklə-gör taktikasıdır. Bu xəstə simptomatik deyil. Bu xəstəliyi zatən biz vücuddan təmizləyə bilmirik. Sadəcə və sadəcə xəstəlik aktiv halə gəldiyində müalicə seçilməlidir. O zaman biz 2 ayda bir, 3 ayda bir xəstə özünü yaxşı hiss elədiyi müddətcə qan dəyərlərində ciddi bir dəyişiklik yoxdur. Bəli, sizdə limfoma var, bədxəstəli xəstəlik var, amma bu dəqiqə vücuda hər hansı bir zərəri yoxdur. O zaman gözləyə bilirik, yəni tədavi belə olunmadan uzun müddətli sağ qalan, uzun müddətli xəstəliklə yaşayan insanlar da var. Bəzi limfoma növləri aqressivdir, müalicə mütləq olmalıdır. Aqressiv limfomalar, Burtik limfoma kimi, difuz büyük beyciyəl limfoma kimi, bunlar aqressivdir, amma xəstəliyə də cavab vermə şansımız, yəni kür olma şansımız da yüksəkdir. Ona görə bu xəstəliklər mütləq müalicə olunur və kür şansımız da 60%-lərdə, 50-60%-lərə qədər yüksələ bilir. Düzdür, 30-40% xəstədə refraktir və ya sonradan geri qayıtmalar olur. Amma onların da müalicəsi tamamən bitdi demirik heç bir zaman. Müalicəsi, müalicə metodları var. Təbii ki, xəstənin maddi imkanlar burada önəmlidir, sosioloji durumu önəmlidir. Bunlar daxilində xəstəyə uyğun bir müalicə metodikası seçilir. Amma ümumi olaraq limfomalara genel baxdığımızda tək düz limfomalar xaric beyin limfomasıdır ya da çox yayılmış sinir sistemini tamamen bərbad etmiş limfomalar və s. xaric bütün limfomalar ən pis xəstəlik şeylərin ən yaxşılarından biridir. Yəni bəd xəstəliyin yaxşısıdır deyə bilərik. Doktor, bəs hansı hallarda təkrarlanır? Hər halda heç bir xərçəng xəstəsi arzulamaz ki, heç bir həkim də arzulamaz ki, xərçəng təkrarlansın. Hansı hallarda təkrarlanır və təkrarlanmaya səbəb olan faktorlar varmı? Xəstənin özündən asılı olan səbəblər varmı? Belə deyim, xəstələrə diaqnoz qoyulanda bəzi xəstələrə, bəzi növlərinə mutasiyalara baxırıq. Bəzi mutasiyalar olduqda biz bilirik ki, bu xəstəliyin təkrarlama ehtimalı və ya müalicəyə dirənçli olma ehtimalı yüksəkdir. Ona görə də aqressiv terapiya şəklində başlayırıq və xəstəyə də izah edirik ki, yəni, gedişatda ola bilər ki, müalicəyə dirənç gelişsin və ya yenidən xəstəlik qayıtsın. Yəni, bu xəstədə mövcud olan mutasiyalara bağlıdır. Yəni, eyni xəstəlikdir. Bəzilərində bu mutasiya var, bəzilərində bu mutasiya yoxdur. Bu etkiləyir, yəni xəstəliyin dirənçli olması və ya qayıdıb qayıtmamasını etkiləyir. Bəzən iki xəstə eyni həkimə gedir, həkim birinə kimyoterapiya təyin edir, o birisinə təyin etmir və bu xəstələr arasında narazılığa səbəb olur ki, niyə qonşuma kimyoterapiya etmədi, mənə həkim kimyoterapiya edir, görəsən nəyə görə və sırf bu səbəbə görə həkimini dəyişdirən xəstələr də olur. Doktor, istərdim, bax, bu cür düşünən xəstələrə ürək sözünüzü deyərdiniz. Demin qeyd elədim, yəni, ola bilər, bir xəstəliyin özünün içində həm genetik, həm klinik olaraq fərqliliklər göstərə bilər, laboratuvar olaraq fərqliliklər göstərə bilər. Hər Hodgkin limfoma xəstəsi eyni deyil. Bunların alt tipləri var, proqnozları var. Hər düşük dərəcəli limfoma eyni demək deyil. Məsələn, follikülər limfoma erkən evrədir, mütləq müalicə olmalıdır, geç evrədir, simptom varsa müalicə olmalıdır və s. kimi. İkincisi, dediyiniz kimi, yəni, bəzi xəstələrdə genetik mutasiyalar görə bilirik. Genetik mutasiyalar varsa, o zaman immun terapiya şansımızı istifadə eləməyə dəyərləndirə bilərik. Bəzi genetik mutasiyalar immun
dərmanlara, immun terapiyalara daha effektiv cevaplar verir. Ona göre bazılarında kimyavi dərmanlar, bazılarında immun terapiyalar, bazılarında sadece gözleme, eğer simptomatik bir hastalık yoksa sadece gözleme bile muhalice taktikası olabilir. Bu tamamen hastalık, simptom, genetik profil vs. bunlar etrafında çerçevelenen, düşünülen bir proseslerdir. Doktor, bu müalicəni, ümumiyyətlə bu xərçəng əleyhinə müalicəni qəbul edən pasiyent qidalanmada nələrə diqqət etməlidir? Həyat tərzində nələrə diqqət etməlidir? Hər halda tək müalicələ bitmir bu məsələ. Belə deyim, təbii ki, bütün insanlar kimi, sağlam insanlar kimi sağlam qidalanmağı önəririk. Yəni, belə deyim, kimyəvi qatqı olan maddələrdən uzaq durmasını deyirik falan. Amma ən önəmlisi, xəstələrin aldığı müalicələrlə, dərmanlarla, kimyoterapiya dərmanlarla etkileşimə girə biləcək, məsələn, greyfurt qadağan olunur ki, həmin xəstələrin alacağı müalicələrlə, dərmanlarla etkileşimə girə bilərdik. Greyfurtu qadağan eləyirik, nar suyunu qadağan eləyirik və dediyim kimi, sağlam qidalanmağı öneririk, qızartma yeməməyi öneririk və ya məsələn kimyoterapiyadan sonra xəstələrdə trombositlər düşə bilər. O zaman sərt qidalarla qidalandıqda ağız boşluğundan tutmuş bütün mədə bağırsaq sistemində cızılma, qanatma, bu kimi yan təsirlər ola bilər deyə sərt qidalardan uzaq durmaq tövsiyə edirik və kimyoterapiyadan sonra ağ qan hüceyrələri düşür deyə, immunitet biraz aşağı olur, infeksiyalarla mübarizə zəifləmiş olur deyə meyvə tərəvəzi yuyarkən yaxşı təmizlənməsini tövsiyə edirik. Leykositlər, neytrofillər aşağı olduğu müddətdə hətta yəni belə deyim, qabıqlı tərəvəz meyvələrdən uzaq durulması, tərəvəzlərdən uzaq durulması və ya sirkəli suda biraz gözlədilib elə istifadə edəmələri tövsiyə olunur. Doktor, son olaraq tamaşaçılarımıza mövzu ilə bağlı nə demək istəyərdiniz? Baxın, heç kəs istəməz xəstələnsin. Xüsusən xərçəng xəstəsi olmağını heç kəs istəməz. Amma bu elə bir xəstəlikdir ki, nə gələrəm deməz. Yəni, heç kəs buna sığortalamayıb. Hər kəsin başına gələ bilər. Necə edək ki, özümüzü qoruyaq xərçəngdən? Özümüzü qoruyacaq, müdafiə edə biləcəyimiz bir silahlarımız varmı? Var təbii ki. Bir, hocamın dediyi kimi, sağlıqlı bəslənmə. İki, mümkün olduğu qədər hava çirkliyi, kimyasal maddələrə məruziyyəti azaltma, tütün-tütün məhsullarının istifadəsini azaltma, infeksiyon xəstəliklərin zamanında müalicəsi və bulaş riskinin azaldılması, xüsusən HIV dediyimiz HIV, hepatit virusları, bunlar limfomalar açısından çox-çox təhlükəli viruslardır. Ona görə bunların zamanında periodik müayinəsi, periodik bunlara əməl olunma, gərək varsa vaksinasiya, onun xaricində qidalanmaya, hava çirkliyinə və s. diqqət edilməsi böyük ölçüdə bunları azaldır, limfoma riskini azaldır. Amma %100 belə bir şey, yəni steril bir ortam mümkün deyil. Ən azından bizim önərdiyimiz şey qidalanmaya diqqət edin, psixolojik olaraq və ya fiziki olaraq tam fit vəziyyətdə olaq, həm idmanla məşğul İdman olmaq, edək. Bəli, açıq havada gəzinti olsun, sağlıqlı bəslənmə olsun, bunlara diqqət edib və tütün məhsullarını azaltdığımızda əslində böyük ölçüdə bizim üstümüzə düşən riskləri bir xeyli azaltmış oluruq. Doktor, nə zaman verilişdə biz bu hərəkət idman haqqında danışanda bəzən bizə xüsusən xanımlar yazır, kevdar xanımlar, səhərdən axşama qədər ayaq üstəyi, onda bizə heç nə olmaz. İdman etməyə də necə deyim, önəmli hesab etmirlər. Deyir, səhərdən axşama qədər hərəkət edirəm. Düzdür, bəzən izləyicilərimizə xüsusən vaxtım olanda yazıram ki, əziz xanım, eviniz neçə otaqda, ən çox nə qədər gedib gələ bilirsiniz də bir mətbəxlə qonaq otağında televizor arasında nə qədər məsafə var ki? Doktor, bir evdar xanım idman etmirsə, gəzintiyə çıxmırsa, səhərdən axşama qədər ayaq üstəyəm deyirsə, bu aktiv hərəkətli, aktiv həyat sayılır mı? Aktiv həyat tərzi sayılmır, belə deyim. Hətta ya idmanı əvəz edirmi bu? İdmanı əvəz etmir təbii ki. Çünki ayaq üstə qalanda bədənin müəyyən nahiyələri işləmiş olur. Məsələn, yemək pişirir, ayaq üstə pişirir, sadəcə əl iştirak edir, belə deyim. Və bəzi xanımlar bəzən də oturub iş görürlər doktor, yəni televizora baxa-baxa. Və ya oturub iş görürlər. Bəzi xəstələrdə varikozu olan xəstələrə məsələn uzun müddət ayaq üstə durmaq və ya uzun müddət oturmaq olmaz. Yəni ona görə də yəni bunu idmandan saymaq yerinə tez-tez pozisiyanı dəyişərək idman eləmək və ya günün müəyyən bir saatında idman eləməyi tövsiyə edirik. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, efirimiz isə davam edir.
Əziz tamaşaçılar, beləcə bir verilişimizin də sonuna çatdıq. Sağ olun, sağlıqla qalın, sabah yenə sağlam səhət verilişini izləməyi unutmayın.